Amma salam dostlar, isbat videosu ilə davam edirik. Deyir, ümumiyyətli ayın və beyin olan ədədi hissələr verilmişdir. Yəni, ayın və beyin ədədi hissələr təşkil edir. Ümumiyyətli ceyn olan ardıcalılıq verilib və ədədi hissə olduğunu isbat etmək lazımdır. Bunun üçün ayının və beyni biraz xırdalayaq. Ayın, əgər ədədi hissələdirsə, bu şəkildə yaza bilərik. Ayın bərabərdir, ayın çıx 1, üstəgəl D1 tutaq ki. D burada, baxın, qeyd eləmişəm, sabit bir ədəddir. Buna D1 deyək. Və buradan ayın D1 tək saxlayaq. Yəni, N-dən ayın çıx 1-i çıxsaq, D1 olacaq. Yəni, heç bir problem yoxdur. Yəni, birincini, bax, burada belə bu formada yazmada heç bir problem yoxdur. Yəni. Beyin də eyni qayda ilə. Beyin əgər bərabərdirsə, əgər ədədi silsilədirsə, beyin bərabərdir, beyin çıx 1, üstəgəl D2 deyək, fərqləndirmək üçün. Onda buradan beyin çıxılsın, beyin çıx 1, bərabərdir D2 olacaq. Hə, indi CN çıxılsın, CN çıx 1-in sabit olduğunu tapsaq, hər hansı bir sabit olduğunu tapsaq. Deməli, buradan ədədi silsiləyə gediş eləyə bilərik. Baxın, CN çıxılsın, CN çıx 1-i biz hesablamalı olsaq, onda C-ni hesablamalı olsa nə yazmalıq yerinə? Axı, düstur bizə verib ki, 2 A-in çıx 3 B-in yazmalıyıq. Həmin düstura görə. İndi C-nin yerinə yazıram 2 A-in çıx 3 B-in. Baxın, özü verilmişdir onsuz da. Və C-n çıx 1-in yerinə isə indeksə yazacaq. Baxın, 2 A-n çıx 1 çıxılsın 3 B-n çıx 1. Yəni, indeksə N çıx 1 yazacaq. 2 A-n çıx 1 çıxılsın 3 B-n. Hə. İndi isə bunu hesablamaq olsaq, 2 AN-ə 2 AN çıx 1-i 1 qruplaşdırsaq, onda bu formada olacaq. 2 mötərizə xaricində 2 AN çıx 1 və 3 BN-lə də 3 BN çıx 1-i 1 qruplaşdırsaq, onda mənfi 3 mötərizə xaricində çıxsa, BN çıxılsın, BN çıx 1 olacaq mötərizədə. Hə, bunu da biz yuxarıda almışdıq axı. Baxın, AN-dən AN çıx 1-i çıxanda D1-dir. B-n-dən B-n çıx 1-i çıxanda D2-dir. Bunların yerinə yazsaq, D1, D2-ni. Onda alacaq nə? Əvvəldə də 2 var və 3 var da. 2 D1 çıxılsın 3 D2. Və buradan artıq fikir verin, D1 də sabit ədəddir, D2 də sabit ədəddir. Nəticədə bu nə olacaq ümumilikdə, bax bu ifadə axırda, sabit ədəd olacaq. Sabit bir D3 ədəd olsa, deyək ki, D3 adlandırsaq, yəni verilmiş ən axırınca hesablanmış ifadənin yerinə D3 yazacaq. Onda bizdə baxın, bura CN çıxılsın, CN çıx 1 ifadəsi nəyə bərabər olacaq? D3-ə bərabər olacaq. Hə, buradan da CN-i tək saxlasaq, CN bərabərdir, CN çıx 1, üstəgəl D3 olacaq. Bu da ki, belə əvvəldən qeyd edirik, baxın, AN içində qeyd eləmişdik, BN içində qeyd eləmişdik. Bu formada olan ardıcıllıq ədədi silsilədir. Deməli, CN bərabərdir, CN çıx 1, üstəgəl D3 də məcburən ədədi silsilə olmuş olacaq. Çünki ədədi silsilənin formulunu aldıq. Hələlik bu qədər dostlar, digər videoda görüşərik.